Fövqəladə Hallar Nazirliyinin sənayedə işlərin təhlükəsiz görülməsi və Dağ Mədən Nəzarəti Dövlət Agentliyi sənayedə və Dağ Mədən işlərində təhlükəsizliyin təmin olunması istiqamətində səlahiyyətlər çərçivəsində zəruri tədbirlərin görülməsi davam etdirilir. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, agentliyin müfəttişləri tərəfindən Şirvan şəhərində yerləşən Füzuli parkının ərazisində fəaliyyət göstərən fərdi sahibkar Səfərov Sənan Amiloğluna məxsus attraksionlarda plan üzrə yoxlamalar aparıb. Yoxlama zamanı attraksionlarda insan həyatı və sağlamlığı üçün təhlükə yarada biləcəyi pozuntular aşkarlanıb. Belə ki, parkın ərazisində fəaliyyət göstərən 10 ədəd attraksionun rəsmi istismara qəbul sənədləri olmadan istifadə edildiyi, torpaqlama müqavimətinin və yumşaq qidalandırıcı naqillərin izolyasiyasına müqavimətlərinin ölçülməsinin aparılmadığı və dövri texniki müayinədən keçirilmədiyi müəyyən edilib. Aşkar olunan nöqsanların dərhal aradan qaldırılmasının mümkün olmadığı, eləcə də insan həyatı və sağlamlığı üçün yaratdığı təhlükə nəzərə alınaraq attraksionların istismarı agentliyin əməkdaşları tərəfindən dayandırılıb və pozuntuların aradan qaldırılması üçün tərtib olunmuş aktın bir nüsxəsi sahibkara təqdim edilib.